Salam əziz şagirdlər. Bugün sizlerle Azərbaycan dili dərsində cümlənin şəxsə görə növləri haqqında ilk məlumat və müəyyən şəxsi cümlələr haqqında öyrənəcəyik. Burada nələri öyrənəcəyik? Şəxs dedikdə sintaksdə nə nəzərdə tutulur? Sadə cümlənin şəxsə görə növləri, müəyyən şəxsli cümlələr, müəyyən şəxs cümlələrin növləri haqqında məlumat öyrənəcəyik. Sadə cümlənin şəxsə görə növləri. Burada şəxs termini sintaksa aid olub, mübtəda mənasında işlənməkdədir. Biz bilirik ki, şəxs sözünü biz əvəzliklərdə də istifadə edirik. Birinci şəxs, ikinci şəxs, üçüncü şəxs və bunların tək və cəmi. Lakin, sadə cümlənin şəxsə görə növləri deyərkən, burada həmin şəxsdən yox, mübtədadan söhbət gedir. Yəni, sadə cümlənin mübtədaya görə növləri kimi də başa düşə bilərik. Biz sadə cümlənin şəxsi görünürlər haqqında danışarkən də təriflərə də fikir versək, onunla bağlı izahlara da baxsaq, görəcəyik ki, orada şəxsdən çox mübtədadan danışacağıq. Mübtədanın olması, mübtədanın təsəvvür olunması və s. beləxir. Sadə cümlənin şəxsi görünürləri dedikdə, mübtədanın olub-olmaması və ya onun təsəvvür edilməsi nəzərdə tutulur. Sadə cümlənin şəxsi görünürləri aşağıdakılardır. Müəyyən şəxsi cümlə, qeyri-müəyyən şəxsli cümlə, ümumi şəxsli cümlə, şəxssiz cümlə və adlıq cümlə. Bu 5 cümlə bura aiddir. Müəyyən şəxsli cümlələr haqqında danışacağıq. Baş üzvlərin hər ikisini iştirak etdiyi cümlələrə müəyyən şəxsli cümlələr deyilir. Burada gördüyümüz kimi, hər hansı bir istisna kimi bir məsələ olmayacaq. Baş üzvlərin hər ikisi varsa, təbii ki, mübtəda və xəbərdən söhbət gedir. Yəni, mübtədası xəbəri olan bütün cümlələr müəyyən şəxsli cümlə olacaq. Bu cümlələr həm ismi, həm də fiili xəbər ola bilir. Və müəyyən şəxs cümlələrin özü iki yerə bölünür. Hansılardır? Bir, mübtədası iştirak edən müəyyən şəxs cümlələr. Bunlar haqqında danışaq. Elə cümlələr var ki, həmin cümlələrin həmişə mübtədası olur. Mübtədası olan bütün cümlələr müəyyən şəxsli cümlə götürülür. Xəbəri bütün şəxslərdə ola bilir. Söhbət birinci tipli müəyyən şəxsli cümlələrdən gedir. Yəni, mübtədası iştirak edən müəyyən şəxsli cümlələrin xəbəri bütün şəxslərdə olur. Bütün şəxslər dedikdə nə nəzərdə tutulur? Birinci şəxsin təki və cəmi, ikinci şəxsin təki və cəmi, üçüncü şəxsin təki və cəmi. Yəni, bunların hamısında ola biləcək. Nümunəyə baxırıq. Mən səni ilk gördüyüm gün tanımışdım. Nə etmişdim? Tanımışdım bizim xəbərimizdir. Kim? Mən mübtədadır. Mübtəda varsa deməli, müəyyən şəxsli cümlə olacaq. Suda batan saman çöpündən yapışar. Bu tipli cümlələri görən kimi şagirdlər bunu müəyyən şəxs cümlə götürmək istəmirlər. Çünki burada atalar sözüdür. Atalar sözləri də daha çox sonraki dərslərdə də öyrənəcəyik ki, ümumi şəxs cümlələr formasında olur. Yəni, buradakı fikir hamıya aiddir. Lakin burada qayda olaraq bir məsələ diqqət eləməliyik. Əgər cümlədə mübtəda varsa, bu cümlə heç bir istisnasız müəyyən şəxsi cümlə götürülməlidir. Nə edər? Yapışar. Kim yapışar? Suda batan mübtədamız var. Artıq bu müəyyən şəxsi cümlə hesab olunacaq. Digər tipli cümlələr mübtədası buraxılan müəyyən şəxsi cümlələrdir. Bu cümlələrdə daha diqqətli olmaq lazımdır. Çünki mübtədası olan cümlələrin tapılmasında o qədər də problem yoxdur. Əgər biz mübtədanı tapdıqsa, heç bir istisna olmadan biz onu müəyyən şəxsi cümlə götürəcəyik. Lakin mübtədası buraxılan cümlələrdə bizim diqqət eləməli olduğumuz xüsuslar var. Bunları sonrakı cümlələri oxuyarkən də bəzi xüsusları, bunları sonrakı cümlə növlərində də bilmək lazımdır. İstər ümumi şəxsli olsun, istər qeyri-müəyyən şəxsli olsun, istər şəxsiz cümlələr olsun. Burada da diqqət olunacaq xüsuslar var ki, bu tipli müəyyən şəxs cümlələrlə müqayisə edərək dəqiq tapmaq lazımdır. Müəyyən şəxs cümlələrin bəzilərində mübtəda işlənmir, buraxılır. Lakin mübtədanı xəbərdəki şəxs sonluqlarına baxaraq bərpa etmək olar. Bu zaman isə diqqət eləmək lazımdır ki, İş, hərəkət konkret bir şəxsə aid olsun, bir nəfərə aid olsun və yaxud da ki, bilinən bir şəxsə aid olsun.
Belə müəyyən şəxs cümlələrinin xəbəri birinci və ikinci şəxsin tək və cəmində ola bilər, üçüncü şəxsin isə yalnız təkində ola bilər. Buradan belə nəticəyə gəlmək olar ki, xəbəri üçün şəxsin cəmində olan və mübtədası buraxılan cümlələr müəyyən şəxsli cümlə deyil. Burada da diqqət eləyəcəyimiz məsələ bu olmalıdır ki, şagirdlər, tək formada, yəni bir cümlədən söhbət gedir. Mətn daxilində olan cümlələrdən söhbət getmir. Bəzən mətn daxilində cümlələr ardıcıl verilir və birinci cümlədə mübtəda haqqında danışılır. Ondan sonra gələn cümlələrdə mübtəda buraxıla bilər. Söhbət belə cümlələrdən getmir. Bizim qabağımıza çıxacaq tək formada, təklikdə verilən cümlələrdən gedir. Nümunəyə baxaq. Səni ilk gördüyüm gün tanımışdım. Nə etmişdim? Tanımışdım xəbər. Və bu cümlənin mübtədasına baxsaq, cümlədə konkret olaraq mübtədanı görmürük. Lakin xəbərin sonunda qəbul elədiyi şəxs sonluğuna görə biz müəyyən edə bilirik ki, bu cümlədə mübtəda mən sözüdür və bu müəyyən şəxsi cümlə gedir və konkret bir şəxsə aiddir. Bütün varlığımızı gələcək nəsillərin yetişməsi üçün fəda etməliyik. Nə etməliyik? Fəda etməliyik. Kim? Cümlədə iştirak etmir. Lakin xəbərin sonundakı ki şəxs sonluğu buraxılmış mübtədanın biz olduğunu deyir. Və biz bütün varlığımızı gələcək nəsillərin yetişməsi üçün fəda etməliyik şəklində olacaq. Burada yenə müəyyən şəxs cümlə hesab olunacaq. Sabah gedib nənəni ziyarət edərsən. Nə edərsən? Ziyarət edərsən. Kim? Mübtəda yoxdur. Lakin şəxs sonundakı şəkildəcə görə biz bilirik ki, bu sənə aiddir. Və bu bütün insanlara aid deyil. Bircə bir nəfərə, qarşısında duran bir nəfərə xitabən deyilən bir sözdür. Yəni, bu fikir yalnız ikinci şəxsin təkinə aiddir. Bütün sursatları vaxtında ön cəbhəyə çatdırmalısınız. Nə etməlisiniz? Çatdırmalısınız. Kim? Cümlədə iştirak eləməsə də, şəxs sonluğundan biz bunu müəyyən edə bilirik ki, bu siz mübtədasına aiddir. Lakin bu mübtəda cümlədə buraxılmışdır. Konkret şəxslərə aid olduğuna görə bu da müəyyən şəxsli cümləyə gedəcək. Məclisə bütün dostlarını dəvət etmişdi. Nə etmişdi? Dəvət etmişdi. Xəbər yenə mübtəda cümlədə yoxdur. Lakin xəbərin vəziyyətinə görə, üçüncü şəxsin təkində şəkilçi qəbul etməməsi vəziyyətinə görə biz bilirik ki, bu üçüncü şəxsin təkinə aid olan o əvəzlidir. O məclisə bütün dostlarını dəvət etmişdi şəklində olacaq və konkret bir şəxsə aid olan fikir olduğuna görə müəyyən şəxsli cümlə hesab olunacaq. Bizi həyətə çağırdılar, nə etdilər, çağırdılar kim? Onlar, baxırıq cümlədə mübtəda yoxdur və üçüncü şəxsin cəmindədir. Sarayın qapılarını bağladılar, yenə nə etdilər, bağladılar, xəbər üçüncü şəxsin cəmindədir və yenə mübtəda cümlədə iştirak eləmir. Cəmaat içində ədəb qaydalarına riayət edərlər. Nə edərlər? Riayət edərlər. Yenə cümlədə mübtəda yoxdur. Üçüncü şəxsin cəmindədir xəbər yenə. Qoca adamlara hörmət edərlər. Yenə burada da hörmət edənlər xəbərdir və xəbər üçüncü şəxsin cəmindədir və mübtədası yoxdur. Əvvəl qeyd elədiyimiz qaydaya əsasən biz deyə bilərik ki, bu tipli cümlələr heç bir şəkildə müəyyən şəxsli cümlə sayılmır, çünki xəbərlər üçün şəxsin cəmindədir və mübtədası yoxdur. Dinlədiyiniz üçün təşəkkür edirik.